Bəli dostlar, oyun mənim gördüyünüz kimi bugün yenə GTA San Andreas oyundan. Deməli bugün yenə GTA San Andreas oyundan. Bugün yenə maraqlı bölümlərdən qarşınızdayam dostlar. Gəldim bura, dost doğru sür. Görəsən bu nə görəbilir, maraqlıdır. Gənə və Sweet yanımızdadır. Görəsən hara gedirik biz. Aha, görüşlü elədik. Rider'ın da həmişəki kimi sigaret əlindədir. Görəsən nə planlayırlar. Neler olacak onu da görəcəyik. Karl etrafa bakır. Allah hendara qaz varmış. Tez maşına minirik və gedirik hara. Təbii ki həmən sarı yerə. Orada görəsən nə var. Bax buradan belə gəldim. Yolda qısaymış ha bu arada. Çox yaxşı. Aha, bax qırmızı həmən yer. Oraya getməliyik. Biz də tez bir şəkildə gedirik. Orada görəsən orada nə var. Aha gəldim bura. Maşını yavaş yavaş belə sürürük. Ara səhnədir bu arada. Yenə ara səhnə gedir araya. Maşında oturmuşuq. Söhbət gedir yenə. Big Smoke həmişə kimi danışır. Və Rider'da hələ də sigaretini çəkib taranmayıb. Görünür bu aydındır. Parada ətrafa baxır. Kimlərsə deyəsən gözlürük biz burada. Nəsə buranı keçim. Adamları yakalamaq. Evvəl çeta arabasını. Nə bilim. Vurdu yeri nə deyir. Nəsə. Mənim də əlində biraz küllə var. Yəni. Biraz kömək məqsədindən. Bu maşını parçalamaq məqsədindən. İşlətməliyəm o gülləni. Bak biz bu maşını qoymamalıyıq. Bax. İki arası geçsin. Qoymamalıyıq. Mən biraz tez bunu patlatmaq üçün biraz güllədən istifadə edeyim. Yəni işlətdim polis dağılmasına düşür. Ama gülləmiz qutaldı. Bu müəyyən yerə çatmamalıdır. Bunun qarşısını almalıyıq. Çox gözəl, çox gözəl, çox gözəl. Aa, biri getdi. Bunda əzim, bu da getdi. İndi hara getməliyik? Sweet'in evinə geri dön. Bir ulduzla polislər arxamızda daha hazırda. Qəşək qaçdıq amma yaxşı biz ən azından tutulmadıq. Yəni ki o maşın müəyyən bir yerə getməliydi. Yəni biz də onu əngəllədik. Bu bölümü keçmiş olduq. Aha gəldim kəməl bir şəkildə özlə. Maşın da hardasa biraz patlamağa yaxındır. Bu bölümü keçdik. Baxın ağaq tüstülüyür orada. Biraz da bir yerə dəysə yəni qara tüstü dalınanıb patlamaq zəl olaşı idi. Düşdük maşından. Evlərinə gedirlər. Əllərində də silah. Smoke'ı evinə götür. Yazıbdı. Götür deyil, götürək də yəni. Yəni Big Smoke'un evini də bu arada tanımış olaraq çox yaxşı. Məni Rider'ın evi məlum, Sweet'in evi məlum, Big Smoke'un da evini indi görürük. Biraz qısa yolla. Hop, kəsə yolla gəldim bura. Hop, Allah yavaş yavaş yavaş. Patlama, patlama, sakın. Sakın patlama. Yaxşı patlamadı ən azından. Görürsünüz. Səs açıldı və Big Smoke nəsə dedi. Və nə oldu? Bölüm keçildi. Hər bölüm keçəndə bu arada yəni biz pul alırıq. Yəni çox yaxşıdır. Sayqınlığımız da artır. Yəni GTA San Andreas belədir. Hop, resibetdir. Resibetçiyə buldum. Patlamağa hazırdır maşın. Maşın hər an patlaya bilər. Bak, bir dənə möhkəm yerə vurun patlayacaq. Baxın, görün. Görürsünüz. Qaç, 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 qaç. Hop. Gözlər, yaxşı, yaxşı. Yəni ölsəydi heç yaxşı olmayacaqdı. Bu arada zəh gəlir bizə. Taba vurdum. Gənə söhbət gedir. Nəsə. İndi nə macərasına getməliyik biz bilmirəm. İndi bu iki yerdən biri açılmalıdır. Yəni ki bu zəhdən sonra. Aha, məşq yeri də açıldı bu arada. Geyimi vurmaq için radardakı dumpli ikonuna gidin. Bu da məşq deyilə bilərik. Yəni ki məşq yeri açılıbdır. İndi mən gedim bir dənə oyunumu qayd edeyim. Ondan sonra da başqa bölümə keçirək. Oyunumu qayd elədim. İndi əlimdə də telefon var imiş bu arada. İndi keçirik başqa bölümə. Baxın əlimdə telefon var. Yəni onu da deyəsən cimimizə elə qoymuruq. Nəsə gəldim bura. Ninus and X. Nəsə belə bir şey dedin. Yəni bilmirəm ta düz tələffüz elədim nə qaldım. Nəsə amma yazılanı oxumuş kimi oldu. Rider'ın əlində bir listə var idi gördüyünüz kimi. Bizim evdə olan şəkil burada da var. Baxın birinci bölümdə mən sizə bunu göstərmişdim, görmüşdünüz. Falan filan, falan filan danışırlar. Smoke ilə birlikdə Emmet'in evinə git. Emmet kimdir görəsən? Onda bir baxaq görək. Maşın da bu arada yaxşıdır. Aha, baxın. Qəşəng maşındır. İndi keçirik biz ora. Gənə bilinməyən bir yer. Allah kim idi bizi atəş edən? Hə, hə, hə. Yaxşı, yaxşı bildim. Mafya ilə gənə bir-birinə giriflər bu polislər. Hop, vurma sakın. Sakın vurma. Aha, qəşəng vurmadım. Yəni biraz dağda elədim. Biraz da eləsəydim getmişdi. Adam. Yəni ölməyəşidir. Çox böyük yetmə ama nəsə. Gəldik bura. Oha. Gənə bir ara səhnə girib ortaya.
Neler baş verir hiç bilmirəm. Sağa bize doğru düşdüyük. Yani biz bura neye geldik? Tuga var. Tuga Big Smoke baxımına ateş elədi. Biz de mi ateş eləməliyik? Hə, biz de ateş elədik. Hə, biz deməli atışımızı deyəsən gücləndirəcəyik burada. Gördü. Gördü. Köşe. Mən bir atışa qıraram bence bu arada. Baxın. Görək qıra biləcəmi. Bir atışa. Bir. İki. 3. Mən üstüne çıxdım. Big Smoke. Sən 2-3 gülləyə vurdun yani bunların birini. Oba. Yəni əylərək vuranda yani biraz rahat olur. Ayaqda vurmaqdan. Baxın, yerə çömənilmişkən ateş etməyə çalış. Bax, ateş elədim. Bu 1. Bu 2. Yox. Bir dəqiqə bu 3. Yox, 2. 3. 4. 5. Vurdum. Özdə çömələrək buldum ha. Z tuşuna basaraq bu arada çömələ bilərsiniz. Bunu da bilirsiniz böyük ihtimal. Arabanın benzin deposuna vura bilmək için nişan al. Patlatmalıyıq maşını. Hoppa. Maşını patlattık. Çox gözəl. Big Smoke yenə söhbət edir. Deməli biz getdik. Nə oldu indi? Belə görünür ki atışımız gücləndi. Silah atışımızı geliştirdik burada. Yəni bura gəlib atışımızı tez-tez geliştirə bilərik. Çox büyük ehtimal ki maşın gözləyir. Smoke'un evini götür. Aha bu görsünüz. İstədiyim zaman bura gəlib silah atma səviyyəmi geliştirə bilərəm. Big Smoke'u evinə götürmək lazımdır. İndi onu da aparıram evinə. Molçetə gənə buğdadılar. Bunlar bizim düşmənimiz daha. Oh, dalaq-alaqa deyip əzərəm. Oh, gene əzdim. Üçünü buradan aldım. Deməli, camatlar ətrafına toplaşdı. Bunlar bizim düşmənimizdir. Aha, bu arada bir dənə belə deyən kimi başlayırlar dalımızla düşməyə. Yəni, çox qəribədir. Deməli, mən gələk kəsək olunan hoppandım, gəldim. Saxla, gözəl. Big Smoke getdi evinə. Bizə də bir, bu arada telefon gəldi. Açdıq. Böyle de pizzacı var ha bu arada. 596 pulumuz var. Yani ben istesem gene geç oyan yazıp yani pulumu xeyli kaldıra bilirəm ama kaldırmıram. Yani ehtiyaç yoktur. Elə istəmirəm. Binko, git ve grove mesela böyle bir şeyler yazıldı. Gördünüz siz onu. İndi biz bəhs elədiyi hemen yere getməliyik. Yani ki o sarı yere. Görsən ne var burada. Deməli birinin maşınına aldım. Yani bu normal şeydi. Yani bilirsiniz bunu. Qırmızı çeteye. Qırmızı çeteyle vuraram ha. Aa, bura geldim. Burada ne var? Binko. Binko giyim dükkanına gir. Haa, giyim dükkanı. Yani paltar almalıyıq. Ala bilərik istesek. Girdi içeriyə. Yeni şeyler denemek için kırmızı yere yürü. Başa düştüm yaxşı. Kırmızı yere biz gedek. Deməli, kırmızı yerdən ne var? Satın aldığınız kıyafet evinizdeki qardrobunuzda gedəcəkdiniz. Böyle bir şey anladım. Deməli, üst geyimlerden ne alabilirik? Yeşil tişört nətədir? Yeşil tişört. Baxın, yeşil dedim, ağ çıxdı, yəni bu nə idi belə? Bıy, beyaz tişört. Beyazı yeşil anladım mən də, nəysə, yəni ağım elə yaşıldaydı mən də. Deməli, baxıram, bu nəsə qəşək daha, kapşonu uzatdı. Hələlik idarə edilər, yəni ki, paltarınızı dəyişərik sonra. Aha, 45 dollar buna verdim və bu paltarı aldım. Başqa nə ala bilərik? Ayaqqabılar, əbim, sandalet falan filan. Bir dənə mavisindən alaq bunun. Mavi nətəldi. Bura yaxşıdır. Yeşil loves. Stup, mesela böyle bir şey. Özel yaşlı veya köşek, alak. Özel buna da 50 dolar verdim ve aldım. Commando Pant 2. Bu da yakıştı. Commando Pant. Bu ne geldi? Baxaq, bu da belədir. Tam bir yaşlı oldu yani. Tam bir yaşlı. Alın 60 dolara demeli bunu da aldım. Yani gördüğünüz gibi yam yaşlı olduk. Yani ki demeli olduk yam yaşlı. Bu da mən. Demeli maşınları bilirəm. Ve bölüm geçildi bu arada. Və gedirəm evə. Bölüm geçildi, saygınlık plus deməli. Bu sefer pul vermədi, ama olsun. Yəni arada verir, arada da vermir. Belə görünür. Mən gəlim, oyunumu da bir kayd edeyim. Deməli, gəlim oyunumu kayd edirəm. Oyunumu da kayd elədim. Yəni ki, çox yaxşı paltarlar aldıq. CD-yə yam yaşıl oldu gördüyünüz kimi. Yəni bunu ilerki bölümlərdə təzə-təzə yerlər açılanda başqa paltarlar ala bilərəm CD-yə. Hələlik bundan idarə eləsin CD. Deməli, bugün GTA San Andreas oynadım. Bugün GTA San Andreas'da gördüyünüz kimi 5-ci və 6-cı bölümlər keçdim. Gələn videoda da devam edəcəm. Gördüyünüz kimi çox maraqlı bir oyun üzərə videomu bəyəndinizsə videomu like atın və kanalıma hələ abunə deyilsə abunə olun. Abunə olsanız sevinərəm. Videoya da fikrinizi bildirmək üçün aşağıya yorum yaza bilərsiniz.
maraqlı bir oyun və video olur. GTA San Andreas'ı daha sonra izləməsində siz isə yolda yazmağı unutmayın. Gələn 10 videosu görüşərik. Sağ olun.